Asan Radyo'da haberleri təqdim edirik. Efirdə Venera Vahabzadədir. Türkiyədə əsrin fəlakəti yaşanır. Zəlzələdə həlak olanların sayı 19 binə çatır. Son rəqəmləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan biraz əvvəl Adıyaman'da keçirdiyi briefingdə açıqlayıb. Millet olarak tarihimizin en büyük felaketlerinden biriyle karşı karşıyayız. Son tespitlere göre 10 ilimizde hayatını kaybeden vatandaşlarımızın sayısı 18.991'e yükseldi. Kurtarılanların sayısı 75.523'e ulaştı. Ayrıca bölgeden 76 binin üzerinde vatandaşımız talepleri üzerine ülkemizin diğer illerine tahliye edilmiştir, gönderilmiştir. Erdoğan həmçinin qeyd edib ki, dağıntılar altından sonuncu insan çıxarılana qədər axtarışlar davam edəcək. Zəlzələ bölgələrindən sevindirici xəbərlər də gəlir. Fəlakətdən 107 saat keçir, lakin son saatlara qədər sağ çıxarılanlar var. 105 saatdan sonra ana və övladı sağ çıxarıldılar. Müxbirlər həmin anları böyük sevinclə çatdırdılar. Evet, çıktık. 105 saat. Çok uzun bir zaman. Gerçekten 105 saat sonra önce bu ekipler canla başla mücadele eden bu ekipler önce 5 yaşındaki Aras'ı kurtardılar. Önce 5 yaşındaki Aras kurtuldu. Ardından 29 yaşındaki Rubeyda Hanım kurtuldu ve işte evet işte o beklediğimiz an geldi. Boyunluk takıldı demiştik. İlk müdahaleler yapıldı. 5 yaşındaki Aras'ın annesi de dualarla şu anda çıkarıldı. Hayat mücadelesi verdiler ve bu mücadelenin sonucunda onların bir nefesini, bir sesini duyan işte bu ekipler canla başla akşam 6'dan, dün akşam 6'dan bu yana çalıştılar. Biraz evvel dağıntılar altından çıkan hərbiçi Osman Fırat Kur'an-ı Kerim'den ayə oxuyub. Kulluna amene billahi ve melaiketi ve kutubi ve rasuli ferriku beyne hadim ve kalu semi'na ve ta'na gufranike rabbena ve ileykel mazim la yükellifullahu nefsen illa vusaha. 5 gün ərzində onlarla meyit çıxardıqdan sonra sağ insan xilas edən mədəmçinin höngürməsi hər kəsi kədərə boğdu. Yüz saat dağıntılar altında xilas edilməsini gözləyən iki bacı da sağ-salamatdır. Onlardan biri müğənni Zeynəb Bastıqdan Gül Bəyaz mahnısını dinləmək istəyib. Xilas edici telefonda mahnını səsləndirib və sən dinlə, biz çalışmağa davam edirik deyərək qızı xilas edib. Neydi? Zeynəb Bastıq Bəyaz Gül. Geliyor mu sesi? Tamam, biz buraya koyarız. Sen dinleyelim. Kim kazandı? He? İddiayı kim kazandı? Ben kaybettim. Ben bitler istiyorum. Sen ne istiyorsun? Müdür Bey. Kalktı. Sediye. Allah üşüyor musun? 102 saatdan sonra çıxarılan 12 yaşlı Abdülhəlil Reşvani isə xilas ediciyə sən mənə simit alarsan deyə sual verib. Hər kəs biləcək seni, hər kəs görəcək seni. Bütün dülgəyə biləcək seni. Bir de sen bana simit getirdin değil mi? Simit de getireceğim oğlum. Biri gülümse bakın bey. Merhaba. Teşekkürler abi. Teşekkürler. Bir şey değil oğlum. Ne demek? İlham Əliyevə salam söyləyin. Bunu Türkiyədə Azərbaycanlı xilas edicilər tərəfindən sağ çıxarılan türkiyəli qadın deyib. Aşağıda. Sevgi lazım bir tane. İyi misin? İyi ablam benim. İyi acı tamam mı? Allah size korusun. Can Azerbaycan, can kardeşlerim. Allah razı olsun. Çok teşekkür ederim. Allah razı olsun. Sağ olun. İlham Aliyev'e de selamlarımı. Qeyd edək ki, FHN-in xilas ediciləri dağıntılar altından 45 nəfəri sağ, 269 nəfərin isə meydini çıxarıblar. Ordumuzun hərbi tip personalı isə 17 cərrahi əməliyyat icra edib, 134 nəfərə yardım göstərilib.
Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq fevralın 8-də FHE-nin yola saldığı növbəti humanitar yardım karvanı bugün Kahramanmaraşa çatıb. Yardıma 260 çadır, 300 çarpayı, 2 böyük gücə malik generator, 8000 geyim dəsti, 20000 cüt corab, 350 masa, 1000 oturacaq, 5000 iplik dəsmal və digər ləvazimatlar daxildir. Həmçinin Mehriban Əliyevanın göstərişi ilə daha bir humanitar yardım təyyarəsi Türkiyəyə çatıb, yüklərə çadırlar, generatorlar, radiatorlar, isitmə sistemləri və digər zəruri avadanlıqlar daxildir. Eyni zamanda FHE-nin 200 çadır və 183 qızdırıcıdan ibarət başqa bir yardım yükünü daşıyan təyyarə də Adanaya eniş edib. Azərbaycan məscidlərində Türkiyədəki zəlzələdə ölənlər üçün cənazə namazı qılınıb, yüzlərlə insan qatılıb. Əjdərbəy məscidində qılınan namazda Türkiyənin Azərbaycandakı səfiri Cahid Baxçı da iştirak edib. Allah həlak olanlara rəhmət eləsin, yaralılara şəfa versin. Havadasan. Yüz faiz təbii. Doğma çay, Azər çay, hava məlumatını təqdim edir. Sabahın hava proqnozu açıqlanıb, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz olacağı gözlənilir. 3-6 dərəcə isti olacaq, gecə və səhər bəzi dağlıq rayonlarda yağıntı olacaq. 2-7 dərəcə isti, dağlarda isə 0-5 dərəcə şaxta proqnoz edilir. 100% təbii, doğma çay, Azər çay hava məlumatını təqdim etdi.